dönmə siqnalımızı yandırırıq. Baxaq sağ güzgüyə. Kimsə yoxdur ki. Maili şəkildə baxıb əmin olduqdan sonra keçid elədik. Söndürürük dönmə siqnalını, sürəti azaldırıq. Qarşıda bax, işıqforun qırmızı bölməsi yanır. Deməli, Qəmzə, dönmə siqnalını yandırmaq bizə üstünlük vermir. Çoxumuz elə düşünürük ki, yandırdımsa vəssalam, üstünlük məndədir, mənə yol vermədilər, xeyr. Dönmə siqnalını yandırmaq, təkrar olaraq vurğuluyuram, bizə üstünlük vermir. Və təcrübəsiz ərəfədə dönmə siqnalını yandıran kimi sağa baxırıq, baxmasına. Sağa meyillənirik. Bu belə olmamalıdır. Birinci dönmə siqnalını yandırmalıyıq, baxmalıyıq, gələn gedən yoxdursa keçməliyik. Yəni, baxdığımız tərəfə maşını əyməməliyik. İndi balaca sürəti artır. Biraz da artır. Sola dönmə siqnalını yandır. Bax sol güzgüyə. Bax, görsən, səni ötür. Sən də o ərəfədə çıxdın. Gördün, mənim keçmə qızım. Söndür. Mənim sənə demək istədiyim buydu. Sən solu yandırdın. Sol güzgüyə baxa-baxa uca sola keçdin. O olmamalıdır. Biraz da qaza toxun. Biraz da sola dönmə siqnalını yandır. Qazdan ayağımızı götürürük. Bax, sol güzgüyə kimsə yoxdur ki. Uzun baxırsan. Ona kimi avtobus az qala dəyirdim. Yox, keçmə qızım. Keç komandası verməmişəm. Söndür. Cüzü qaza toxun. Sola dönmə siqnalını yandır. Bax, sol güzgüyə. Bax, yenə keçirsən. Baba, qarşıya baxın. Gördün? Çünki güzgüyə uzun baxırsan və əyilərək baxırsan. Söndür. Sola dönmə siqnalımızı yandıraq. Bax, sol güzgüyə. Baxdın, gözünü çək, qarşını yoxla. Əymə maşını, əymə sola. Hələ keç komandası almamısan. Cüzü qaz ver. Maşını zolaqda saxlaya bilərək, yəni maşını zolaqda düz saxlamaq şərti ilə yoxla güzgünü. Bax, sola getmə.